Rusya'nın Ukrayna'da daha bir generalı öldürüldü. Rusya ordusunun daha bir generalı Ukrayna'da döyüşler zamanı öldürülüb. Bu barədə Ukrayna Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Söhbət Rusya Mərkəzi Hərbi Dairəsinin 41-ci Ordu Komandanlığının qərargah rəisi General-Mayor Vitali Erasimovdan gedir. Onunla yanaşı bir sıra yüksək rütbəli zabitlərin də zərərsizləşdirildiyi bildirilir. Qeyd edək ki, bundan əvvəl Rusiya Mərkəzi Hərbi Dairəsinin 41-ci Əlayəti Ümumqoşun Ordu Komandanının müavini General-Mayor Andrey Şuhovetski də Ukrayna ilə müharibə zamanı həlak olmuşdu. Dostlar, daha bir sevindirici xəbər gəldi Azərbaycan xalqı üçün. Ukrayna Rusiyanın yüksək rütbəli növbəti zabitini, yəni generalını öldürüb. Düşünürük ki, bunlar Rusiyaya böyük dərs olar və əl çəkərlər işğalçılıq planlarından. Videonu bəyənib rəy bölməsinə öz fikirlərinizi yazmağı unutmayın.